Aziz izleyiciler, gördüyünüz bu restoran Bak Müzikal indiki adı ilə Bay Şahbazov restoranı Vüsal Rəhimovun adına icarəyə verilibdi. İcarəyə verilərkən demək binanın yiyəsinin verdiyi məlumata üzrə bu bina icarəyə veriləndə şərt qoyulubdur ki, buranın demək fövqəladə vəziyyəti tamamilə düzəldiləcək. Yəni elektrik naqilləri sıradan çıxıb onlar tamamilə düzələndən sonra normal qaydada işlətsinlər. Lakin icarəyə götürən Vüsal Rəhimov bu şərti addı, çünki bu sənət üzərində olan addı, amma hal-hazırda bu restoranı Kamal kimi tanınan Füzuli Aliyev və qardaşı Kamaləddin idarə edir. Bax, gördüyünüz kimi də obyektiyası qapını bağlayıb, hal-hazırda da qapını Vüsal Rəhimov mantrovka ilə qırıb, dəmirlə götürüb buranı qırıbdır. Obyekti açıb təzdən, hansı ki binanın sahibi obyekti bağlayıb ki, gəl fövqəladə vəziyyətə düzəltkindən içəridə ki, yangın, dəfələrlə burada yangın olub. Ama gördüyünüz kimi buraları qırıqlayıb, qapını qırıb girib bəcəri. Bax, bu yerdə də, gəlin çəkin buranda. Demək, burada da keçən il xarici vətəndaş ölümü baş vermişdi. Hansı ki görürsünüz nə vəziyyətdədir buralar. Hərəsi bir rəhdə, hərəsi qırıq-qırıq. Bu restoranın bu vəziyyətidir. Halbuki restoran sahibi ilə icarədarın anlaşmasında buranın hamısının təmirindən sonra işlədə biləcəkləri deyilmişdi. Nəzarətçi var idi. Nəzarətçi danışa bilməz və əzilmişdi. Bir qrup qazi gəldi, mənə həsarət yetirdi. Üzürə saydı, bizi yaxşı olduğum açıqlama verərim. Burada demək o mühafizə qoyublar. Bir yaşlı kişidir. Birinci Qarabağ müharibəsinin iştirakçısı olub. Demək həmən o mühafizəçini burada saxta adının, Rəhman kimi tanınan saxta qazi adı ilə fırlanan şəxs gəlib 3 nəfərlə. Demək, bura hücum çəkib, adamı döyüblər, adama təhqir ediblər ki, sən bu restoranda nə gəlirsən, sən bura girə bilməzsən, sabahdan bu restoranı biz idarə edirik. Gördüyünüz kimi vəziyyət də budur, buranı da çəkin. Həmin Rəhman dediklərinə görə Qazaqlı Aliqnoğlu Muradov Rəhmandır. Bizə də özünə elə bildirib, o yaşlı kişiyə bildirib ki, mən Qazaqlı Aliqin oğluyam. Yəni, bu adam bu cür hərəkətlərlə, bax, hamısı qəzalı vəziyyətdədir işıqların, hal-hazırda gördüyünüz kimi. Elektrik naqilləri, hamısı görsünüz, skoslu, hamısı. Hamısı bu vəziyyətdədir. Yəni, bunun da icarə verən şəxs, binanın sahibi, binasının yanmasından ehtiyat elədiyi üçün qapını bağlayıb. Şərtini də qoyub ki, müqavilə şərtimiz var, sən şərtlə razılaşmışsan düzəltkinə. Lakin bunlar düzəltmək istəmirlər. Füzuli Aliyev və xaloğlusu Vüsal Rəhimov hal-hazırda bax bu cür zorbaçılıqla, zorba hərəkətlərlə bu binaya daxil olublar. Davam edir. Vilayət Eyvazova müraciət edir ki, özür saxta qazı adıram, saxta qazı arasında ölçü götürsün. Uzaq bu. Mən dediyimizə görə sahibi mənəm. Bəli, bəli. Mənəm. Qarqalarla bağlı kabellər pajar verir. Yanı ya, demişəm kabelləri düzəldim. Hamısı yoluna qoyulmuş. Yox, mən gedim çəkib baxdım. Hamısı hərin mədədir. Elə bir şey yoxdur müəllim. Ya siz də düzgün zəhmət olmasın. Bəli, müqavilə. Gey müqavilə gətirin. Zor təşəbbüs. Neçə gün qapıya gəl. Sən verməsən bunu ona deyir. Mən göstərim müqavilənin şərtlərini sənə göstərərəm. Neçə dil müqavilə? O gəl, kimdir? O baş bir tək, mən onu tanımıram heç. Bəs kimdən tanımıram? Müqavilə kimdən tanımıram? Başqa bir, tamam başqa bir insandır. Xanımdır da ya. Çıxar onu. Ha çıxar onu çölə deyim. Ay kibir istəyədə o, çıxar onu çölə. Danışdınız, üzü göstərmə. Onu yapın istəmir, sən gəlir. Yox, nəyə gəlirsən, gəlib sən niyə gəlir? Uşaqlardır, qaziyəm gəlib adama lazım. Adama deməzlər ki, qazisən var qalışır. Sən burada nə işin var? Müştəri sən gedib otur müştəriliyi verirsən. Sən gəlib obyektin axramını niyə bitirirsən ki, obyektdə girməzsən? Obyektin yəsi deyil. Bu nə xəyərlə bura işləyəcəm. Onlar... Həkərin nə? Məhman da onadı. Kimdir? O qazilərin adı nədir? Rəhman. Rəhmandır. Rəhman Muradov, Ali Qunov. O müharibə yerdə bilmir, zamandan giyir. O sənin nə dedi qanqırı? Gəldi sufa nə dedi? Özür sən girmə, mən bura mən işləyəcəm. Sabahda mən işləyəcəm. Sabahda burada mən işləyəcəm. Sən bura gir. Bak, o çıxan girmə. Nədən sabahda mən işləyəcəm? Arenda açıq burada. Arenda verən
Günahın gelse. Şey verin değil mi? Sağ olun. Günahın gelse. Yok, Musab çirkin hiç içmez abi. Bilir ama yanılıp dilinden. Mugavle ile günahın gelse kapını bağlayıp azar verip sen ki otur burada eşimi de içeri bırak. Kapını kim kırdı ciddi içeri? Zor. Abi özü de içmezsin. Hala şey olsa bir ben adım attım. Burak ben mugavle benim adıma göre Burak mı değil mi? Yok hep bir salma atladım çok verdi. Bak vazide kim geldi? Onunla gelmiştiler var mı? Yok yok bak. Onunla da aldı geldi. Evet. Öz geldiğinde adam durmalar verdi. Haa. Şey yaşlılar ondan da geldi. Onlar bütün yolda okur içindeler. Yolun içinde kutlandı. Ne yapacak? O yaşlılardan yasıklar duranmıştı. O gönderi bizi var diye. Çıkartmış da çamın altından. Sağ olun. O gönderi tuttuk, gaziler çıktılar. O restoran bazı gazilerini alacaktılar. Arzun adına elektrikler.